Uzun müddətdir yataq xəstəsi olan Meyxana Kökərin barədə şad xəbər var. RTV Lentaza istinadən bildirir ki, Meyxanaçının oğlu Kamil atasının vəziyyəti barədə açıqlama verərək bildirib ki, bir müddət öncə Kərimin vəziyyəti çox pis olsa da, indi halı yaxşılığa doğru bir qədər dəyişib. Evdə müalicəsi davam edir. Gündəlik dərman müalicəsi alır. 2 gün öncə dostu Meyxanaçı Ağamirzə yanına baş çəkməyə gəlmişdi. Onu tanıdı. Əslində ətrafındakıları tanıması biraz vəziyyətlə bağlıdır. Azca yüngülləşəndə tanıyır, bir neçə kəlmə danışır. Vəziyyət ağırlaşanda isə susur. Heç nəyə cavab vermir, heç kimə reaksiya göstərmir deyə meyxanaçının oğlu bildirib. Xatırladaq ki, 60 yaşlı meyxanaçı Kərim Novruzov 2017 və 2021-ci illərdə insult keçirib, eyni zamanda şəkər xəstəliyindən də əziyyət çəkən sənətkar uzun müddətdir yataq xəstəsidir.